Hökmedir azgın buldurlar, ahından açınca otlu bir sapan, göylerin kapağı açıldı haman. Dağa o sapan ile fırlattı, o dağ öz işinde denize battı. Kayıt orası. Uca dağ oynayıp koptu yerinden. Dönünce uca Şəhriyar, qoşun başçıları qarşı çıxdılar. En güzel bir meclis kurdu yeniden, ortaya mey geldi, üzler oldu şen. Hükümdar, bir bende qalabəyidir. Huzura gelmeye izin istəyir. Gelsin. Gelsin. Hökmüdar, hökmüdar. Hökmüdar, həmişə qəlbin olsun şad. Hər zülmün əlindən olasan azad. Ulduzun bəxtinlə versin əl-ələ, taleyin ucalsın saadət ilə. Amandır. Gecəykən qopdu bir bəla, İskəndər gücü ilə dağıldı qala. Tanrının qəhrindən qopdu bir sapan, hasara düşüncə dağıldı hər yan. İndi ki, göyün də hökmü səndədir. O qala, o da sən, sənin dənir. 40 gündür daş, qılınc yiyir bu hasar. Sınaqlı yiğidlərə çarpışırlar. Bu qədər qılıncın almaz gücüyle qopmadı qaladan bir kəsək belə. Yoxsul bir zahidin çəkdiyi ahdan dağıldı o hasar, bürc oldu viran. Sizcə bu qalaya kim oldu üstün? Bu dünya zahidsiz olmasın bir gün. Sən ey hökmran, taxtından, tacından ayrılmayasan. Belə nüqtələri sən tanıyan, sən öz kölgəsi etmiş yaradan. Amin. Amin. İskender çok yerde qələbə çaldı. Bir gün vətən eşqi qəlbini aldı. Hükmünde olsa da saysız vilayet, öz doğma yurduna çekerdi həsrət. Gecəydi, qət etdi səhər qalxaraq, atına küləkdən taxsın bir ayaq. Qəlbində söndürsün vətən odunu, saf suyu, havası şənlətsin onu. Abxaz hökmüdarı olan vəvalı, ucaldı Qeysərə yaxın olalı. İskəndər hökmünə bağlayıb kəmər, dünyaları ölçər, ölkələr gəzər. Padşahın yanına gəlincə birdən, təbil təkinləyib qopardı şivən. Hökmüdar, Rusların zülmü çox dərin, Abxaz gərdəyindən qaçırır gəlin. Alan ərk Rusları edərək axın, yağmur tək ölkəyə etmişdir basqın. Dərbənddə ətrafa fitnələr saçıb, gəmiyə doluşub, dənizə qaçıb, qədərsiz baskınlar etmişdi yenə, yenidən yol vermiş o köhnə kinə. Qəflətən talamış hər yerdə nə var, bir də yol tapmasın o şum ayaqlar. Köməyi, qədərdən çox ölən vardı, həm qırıb dağıtdı, həm də apardı. Heç bir şey qalmayıb dolu ambarda, xəzinə bomboşdu, yoxdu dinar da. Gördüyüm bərdə də olubdu viran, o zəngin şəhərdən qalmayıb nişan. Gözəl nüşabəni alıblar əsir, işrət qədəhini qırıblar bir-bir. Vurub bir-birinə kəndi şəhəri, ateşlə yandırıb çox ölkələri. Zalımdan intiqam al, ey padşah, imdada yetişsin bir olan Allah. İskender hirslendi bunu dinlerken, onun evladına olan sistemden. Nüşabə içinde qəmləndi hədsiz, çünkü o bərdəni tuturdu əziz. Fikrim at sürməkdi vətən mülkünə, o yerdə eylənmək istədim yenə. İndiki yüz verdi belə bir dastan, taxtımdan ayrılmaq yaxşıdır bundan. Qoşunu məzm etdi tərpənsin ancaq, bu yolda yəhərim taxtım olacaq.
Düşməndən intiqam almayınca mən qaçaram yatmaqdan, istirahətdən. Ruslardan borcu almayıb getsəm, Feyləqusun oğlu deyiləm, itəm. Feyləqusun oğlu Böyük İskəndər Rusun talanından alınca xəbər, dan yeri yenə də ata minərək, yer kimi tərpəndi oldu bir şimşək. Həftədə bir neçə mənzili gedirdi, sonra da həftədən çox dincəlirdi. Qarşıda göründü geniş bir sahil, gecəykən o yerdə etdilər mənzil. O yaşıl çəməndə ordu, tacıdar, yolun zəhmətindən rahat oldular. Ulduz təhbəzədi baş ordugahı, göylərə ucaltdı orada dərgahı. O qədər əskər var, heç gəlməz dilə. Dağlar da dayanmaz etsə bir həmlə. Zor igidləri var, qılınc oynadan, insan qıvrılmış ilan tək sancan. Qızmış bir aslandı kəmənd quranlar, fillərin başını yerə vuranlar. Çinli qumları var, hərbə girincə bir teldən ox atar, yüzlər, minlərcə. Ardınca dağ kimi bir ordu gəlir, yer, göy titrəyərək tozlar yüksəlir. 200 fili var üstü polatdan, torpağın canına salır həyəcan. Yetti Rus soyundan tərpəndi ordu, hər qovma uyan bir yaraşıq vurdu. Bərtasdan, Alandan, Xəzrandan hədsiz, sanasan sel kimi aktı dağ, dəniz. İsudan Qıpçağın çölünə qədər, hər yeri doldurdu ox, geyim, xəncər. Hesaba gəlməyən qədər əskər var, sayından acizdi böyük hesabdar. Qarşıda olanı saydı bir bilən, ziyada göründü 900 mindən. Mərdləri yenən, döyüşdə qorxar mı qızdan, gəlindən? Heç zəhmət görməmiş belə bir əskər, xəzinə karvanı üstü zər zivər. Belə bir namuslu, nazlı utancaq, Ruslarla döyüşdə tutarmayaq. Cilovu yəhəri qızıldır gövhər, saf büllur təbəqlər, yaqut qədəhlər. İşləri içməkdir, keyfdir hər zaman, bir kərə keçməmiş hərbin yanından. Gecələr alır xoş qoxudan fərəh, gündüzlər içki ilə qaldırır qədəh. Biz Ruslar ciyəri yeyərik bol bol, qızlara yaraşır bu şərab noğul. Rumlular, Çinlilər döyüşə girməz, geyirlər qırmızı diba, sarı xəz. Haq bizi neymətlə etmiş tərəfraz, haq verən bəxşin önü alınmaz. Yuxuda görsəydim bu qəniməti, axardı ağzımın dadlı şərbəti. Bir deyil hədsizdir taclar, bəzəklər, dənizdə tapmarıq bu qədər gövhər. Bu zəngin dövləti keçirsə ələ, bütün ölkələrə düşər vəlvələ. Padşahlıq edərək dünyanı alaq, əsrlər boyunca tacıdar olaq. İrəli igidlər, igidlər baxın, hurilər dünyaya etmişdir axın. Dərgahı büsbütün gövhər, xəzinə, incilər taşılmış silah yerinə. Yəhərlər büsbütün yaqutla dolu, İncidir gövhərdir atların çulu. Ulduzlu külahlar uzalıb göyə, uzun don az qalır ayağa dəyə. Firmələr, ipəklər, fərşlər, xalçalar, nəldə nizənə, oxluqda ox var. Xalxalı qızıldan taxmış ayağa, zülfünün ucunu vurmuş qulağa. Hamısı şahanə zinətlə dolu, yox gedən ayağı, yox güclü qolu. Bu əlsiz ayaqsız nəfərlər neynər? İskəndər bunlarla ordu mu yenər? Bu ordu ən qızğın döyüşdə biraz, əzilmiş kəsəkdən toz da qoparmaz. Birlikdə hücuma keçsək üz-üzə, Rumlular dayanmaz bir həmləmizə. Ey böyük sərdar, səninlə varıq, bu əhdə peymana başcan qoyarıq. Biz baskın edər yazğın düşmana, nizəmiz daşları boyar al qana. Nizədən qılınca latan zaman, başını keçirər kəməndə düşman. Bizim düşmənimiz dava görməmiş, aslanla döyüş etməmiş vərdiş.
quldurluq, oğurluq, bir də yol vurmaq. Rusların mərdi bax, budur ancaq. Qılıncı görməyib hər iki əldə, bıçağı, nizəni kök üstdə, beldə. Bunlarda tapılmaz kəskin bir yaraq, yaraqsız döyüşdə neynər bir qoçaq. Qarşıya çıxsa bu çılpaq nəfərlər, biçərik başından göbəyə qədər. Meydanda başlasam qılınc oyunu, bağlaram əlbürzün uca qolunu. Mən əməl gəzdirən o uzaqlara, can almaq istərkən can verdi dara. Kəməndi hiylə ilə atdı keydmana, saldım o kəməndi öz ayağına. Burun qoşunu ilə döyüşə girdim, mərdliyimdən ona kapur yedirdim. Yayım ki qaşına bir düyün aldı, Xaqanın yayında kiriş boşaldı. Ruslarla döyüşdən indi qorxmaram, onlar bir seldirsə, mən də bir dağım. Her zaman hünerle işe yaradık. Şimdi biz olarıq ondan da artıq. Hem hüner göstermek hem de mal için. Çalışmak bir boştu istikbal için. Ruslardan bir nəfər açdı meydanı. Bir tülkü papaqlı Bərtas aslanı döyüşmək istədi, suladı meydan. Özünü öyərək oxudu dastan. İçdiyim, töktüyüm daima alqan. Eğimim xam dər olub hər zaman. İzəm daldan dəysə çıxar göbəkdən. Sınamaq istəsən bu meydan bu sən. Bir ordu kükləsə Çin ilə Rumdan. Ateşin alovu ucalar mumdan. Mənə qandan başqa töhfə gətirən, yox olsun elə bir yolçu döyüşkən. Kim mənə qaş çatsa qürur edərək, zirvə yox, al kəfən geyinsin gərək. Mənə qandan başqa töhfə gətirən, yox olsun elə bir yolçu döyüşkən. Kim mənə qaş çatsa qürur edərək, zirvə yox, al kəfən geyinsin gərək. Onun qarşısına Rum ordusundan çıxdı bir nizəli igid pəhləvan. Meydanda kin ilə açdılar pəncə, çarpışma uzandı hey döyüşdükcə. Acıqlı Bərtasın son qılıncından torpağa sərildi Rumlu pəhləvan. İkinci Rumlu da ölüm, kin gördü, Bərtasın bəxtini çox mətin gördü. Hindi adlı igid şəhzadə vardı. Hindli qılıncıyla çox baş vurardı. Qızmış aslan kimi qopardı fəryad. Cumdu qurd üstün əlində polad. Acığa dolunca şəhzadə hindi, qılıncı düşmənin çiynindən indi. Başını biçdi o kəsici almaz. Atın dırnağında çırpındı Bərtas. Ruslardan başqa bir qılınç oynadan, boynunu ucaltdı əlində qalxan. Öyünə girdi meydana, susamışdı sanki düşmən qanına. Hindi qılıncını indirdi ona, ehtiyac qalmadı Rus qalxanına. Çıxdı bir başqa Rus qılınç vurmağa, göz gözə gəlincə düşdü torpağa. Çox düşmən öldürdü, oldu gün yarı, tazı tək qovurdu o ceyranları. Rusların nəfəsi tıxandı ondan, olmadı daha bir qarşıya çıxan. Vardı bir pəhləvan, şöhrətli Tartus, mərdliyle tanırdı onu hər bir Rus. Hindiyə kükrədi kəskin yel kimi, dağlardan tökülən coşqun sel kimi. Nəhayət Rus birdən keçdi həmləyə, Hindinin tozunu soğurdu göyə.
Qanını canından çəkdi bir başa, axıtdı mey, camı çaldı bir daşa. Bəxtiniz döndərmiş. Bax bu gedişə. Bilseydim girməzdim bu çətin işə. Səbr et ey Şəhriyar. Səbr etmək gərək. Zəfərlə olarsan yenə bəxtiyar. Sənin bir tükünün şanlı hökmüran, dəyəri artıqdır bütün ordudan. Belədir ulduzlar göstərən əsrar. Elə ki düşmənlə şah hərbə başlar, bəxtinin gücü ilə bu güclü insan şiddətlə torpağa verəcəkdir yan. Doğrudur bu qaya gövdəli yağı, vücudca qabadır, bərkdir ayağı. Gövdəsi tunç kimi olsa da qatı, sarsıtmaq olar bu canlı poladı. Ona kar etməyən qılıncı unut, dəmirlə dağılmaz göydəki bulud. Hünərlə başını gətir kəməndə, sal kəmənd altında zəncirlə bəndə. Ona oxla qılınc etməyirsə kar, çünki bərk arxası, qalın gönü var. O divi zəncirlə edərsən əsir, yoxsa bu qılınc, ox eləməz təsir. Bu böyük müjdədən uca padişah şükr etdi, Tanrıya apardı pənah. Tanrıdan görüncə saadət, kömək, atıldı atına, oldu bir şimşək. Onu Çin xaqanı vermişdi Çində, doğmuş böyükçinin göy tövləsində. Bir kəmənd istədi, atının başı çevrildi o qara ürəyə qarşı. Saldırdı o qorxunç div İskəndər, necə ki dağlara bir bulud çökər. O nəhəng yerindən qımıldanmadı, qolunu bağladı İskəndər adı. Boynundan kəməndə keçincə düşman, div tutan İskəndər vermədi aman. Kəməndlə aşağı çəkdi boynunu, ordugaha sarı sürdü onu. Elə ki qüvvətli o vəhşi maral, düşməkdən, qalxmaqdan əzildi dərhal. İskəndər ordusu qopardı nərə, yüksəldi səsləri uca göylərə. Təbillər gürladı, o coşqun səsə, uyaraq yer göydə başladı rəqsə. Çəkincə, gecənin hərfinə qələm çəkincə, dünyanı parladan günəş nurundan sevda qucağında ayıldı cahan. Keçən günlər kimi yeni İskəndər ordunu bəzədi, düzüldü əskər. Qürurlu ruslar da o biri yandan ordunu sazladı, canlandı meydan. Rusların çanları kinlə gürlüyür, İntiqam odundan beyin qaynayır. Nizənin, qılıncın şimşəklərindən başdan ağıl çıxır, əllərdən yüyən. İskəndər meydanda qızmış aslandı, o əli silahlı bir pəhlivandı. Hər qılınc tutana çəkərək nərə salırdı başına qılıncla yerə. Yollarda o qədər tökülmüşdü qan, məhşər bazarına dönmüşdü meydan. Rumlara üz verdi saadət, zəfər, əzdilər qıntalı, üstün gəldilər. Bu son şanlı zəfər gəlincə elə, düşməni oynatdı bir həmlə ilə. Qaçmağa başladı basılan yağı, dünya İskəndərə verdi şahlığı. İndi öz atından zəfərdir deyə, bildi ki qovuşmuş böyük diləyə. Ey böyük yaradan, səndədir zəfər. Mən qara torpağam, sən böyük rəhbər. İntiqam alan təkkinli düşmandan, dincəlmə fikrinə düşdü hökmüran. Ordanca qayıtdı Rum dənizinə, yelkənlərlə çıxdı öz ölkəsinə. Bir xəbər tutunca Rum başçıları, axışdı müzəffər bayrağa sarı.
İskəndər taxtına oturdu şən-şən, dincəldi yolların zəhmətlərindən. O 7 ölkənin fikrindən doydu, hər bir məmləkətdə bir naib qoydu. Onlar da baş əyib hər fərmanına, sədaqət göstərdi hər peymanına. Hər biri təhlikdə şahlıq edərdi, başını dik tutub, atıb kəsərdi. Boynunu əymədi kimsə kimsəyə, hər biri başını ucaltdı göyə. İskəndər taxtına oturdu yenə, bəxtin açarını aldı əlinə, dünyaya elmlər, biliklər saçdı, Tanrı hikmətindən qapılar açdı. Getdi haqq əmri ilə peyğəmbərliyə, hörmətlə baş əydi fərmandır deyə. Yenidən başladı tam hazırlığa, dünyanı dolaşdı başdan ayağa. 2 dəfə səfər etdi İskəndər, birində çöl gəzdi, birində şəhər, birində dolaşdı abad yerləri, yenə Ruma döndü, Rumun sərvəri. Nizami Gəncəvinin İskəndərnamə poeması əsasında hazırlanmış radyo tamaşanı dinlədiniz. Rejissor Həsən Əbluç, musiqi tərtibatçısı İsmail Dadaşov, səs operatorları Nizami Vaqifoğlu, Ceyhun Ağayev.